cevabını görmek istəyirsinizsə, videonu beğenin ve en esası kanala abunə olun. Salam değerli izleyiciler, her birinizin, her vaxtınız xeyir olsun. Değerli izleyicilerimiz, dünən mənə çox saylı zənglər gəldi ki, Xəqani, bugün niyə çəkilişimiz yoxdur? Dünənlərim, bir gözəl işimiz var idi, onunla bağlı, yani burada ola bilmədim deyə çəkilişimiz olmadı. İndi isə bugünlərim, biz hal-hazırda Qazi Vüsal qardaşımızın evindeyik. Geranboy rayonunda, ayaq Geranboyun özündeyik. Bugünlərim değerli izleyicilerimiz, ustalarımız tamamıyla örgünü başa çatdırıbdılar. İnşallah evimizden görüntülər verəcəyik. Ve bugünlərim Allah'ın köməkliyiyle bütün nə qədər ki evimizin materialı var, hamısı alınacaqdır. İnşallah başlayacağıq evimizin üstün vurmağa. Bu evə maddi, mənəvi kimlər ki dəstək olur, ayrı-ayrılıqda hər birinizə öz minnətdarlığımızı bildiririk. Allah hər birinizdən razı olsun. Allah Taala gözəl ağsaqqallarımız var, ağbirçəklərimiz var. Allah hamısından razı olsun. Kanalımızda iştirak edən hər bir kəsə ayrı-ayrılıqda öz minnətdarlığımı bildirirəm. Allah hər birinizdən razı olsun və gözəl ağsaqqalımız Allah qapısını açsın. Habil Zümrxanını salamlayırıq. Allah Habiləm, sən qapını açsın. Sən gözəl ağsaqqalsan. İçəridə olmağına baxmayaraq çölə hər zaman yardım eləyən Habiləmimiz. Allah sənin qapını açsın inşallah. Dəyərli izləyicilərimiz, bu günlərim fərqli bir çəkilişimiz olacaqdır. Videomuzu sona qədər izləyərsiniz. Və bu günlərim Lənkəranlı Şadlıq qardaşımız 1000 rubl evə göndərifdi, 1000 rubl mənə yanacaq pulu göndərib. Çox sağ ol, gözəl qardaş. Allah cibinə bərəkət versin. Və Nəcəb balanın adından 1000 rubl gəlifdi. Allah saxlasın o gözəl balanı. Nizatın oğlu Məhəmməd balamızın adından 1000 rubl göndərifdi ki, uşaqlara yer yeməli aynı oynalarsan. Çox sağ ol, Allah Məhəmməd balanı saxlasın. Nizat, çox sağ ol, mənim qardaşım. Masallı rayonunun bir Allah bəndəsi, bir gözəl qardaş 5000 rubl göndərib. Çox sağ ol, adının çəkilməyini istəmir. Minnətdaram. Moskvadan Ağzəbərdili Seyid Eytibar qardaşımıza öz minnətdarlığımızı bildiririk. Seyid Eytibar qardaşımız 1000 rubl göndərib. Çox sağ ol, Allah cibinə bərəkət versin. Şəki rayonundan Afət xanımın qızı anasının adından 1000 rubl göndərib. Təşəkkür edirəm. Öpürəm o gözəl anamızın əllərindən. Allah saxlasın, Allah ömür versin. Və Təranə xalamız, çox sağ olsun. Təranə xalamız Vixorovka şəhərindən 1000 rubl göndəribdi. Çox sağ ol, Allah min əvəzin versin, Allah canını sağ eləsin. Və mənim gözəl dostum, mənim gözəl qardaşım, Rüstəm qardaşım, minnətdarlığımızı bildiririk sənə. Rüstəm qardaşımız, deməli, göndərib 120 manat pul, onun 20 manatın mənə yanacaq pulu göndərib və 100 manatın evimizə göndərib. Çox sağ ol, mənim gözəl qardaşım, Allah qazancına bərəkət versin inşallah. Nijnovartovskidən Malik qardaşımız, Malik Beyləqanlı, təşəkkür edirəm, 500 rubl göndəribdi, çox sağ ol. Və mənim gözəl əmim, əmilərin qralı, Nəbəmizə öz minnətdarlığımızı bildiririk. Nəbəmi oğlu Rıza balanın adından 500 rubl göndəribdi. Nəniyə göndərib? Çox sağ ol, Nəbəmi. Allah o bir balanı min putaq eləsin. Və buradan izləyicilərin hər birindən də xahiş edirəm. Nəbi balamızın övladı, bir övladı var, Rıza bala. Onun bir balaca danışığında kusuru var. Hər bir kəsdən xahiş edirəm ki, dua eləyin o körpə balamız üçün. Allah canın sağ eləsin. Və Əhliman qardaşımız, təşəkkür edirəm, 10 manat göndəribdi və mənim gözəl dostum, mənim gözəl aşıq qardaşım, aşıq İlqar qardaşımıza öz minnətdarlığımızı bildiririk. Aşıq İlqar qardaşımız mən olduğum şəhərdə, Nijnovartovskidə, yəni ilk dəfə o qardaşımızı Polad əmimizin oğlu Kamalın toyunda görmüşəm. Elə ondan da bəri dostluğumuz davam eləyir. Allah Taala hər zaman sənin əyağını, hər zaman hər kəsin qapısına toylar açsın. Gözəl aşıqdır, gözəl sənətkardır. Allah qorusun. 1000 rubl Aşıq İlqar qardaşımız göndəribdi. İndi isə dəyərli izləyicilərimiz, Aşıq İlqar qardaşımın izləyicilərimizə, xeyriyyətçi Azərbaycanımıza bir gözəl
şeiri var. Öz xalqımın, öz yurdumun vəfasına qurban olum. Könüllərdə layla çalan nəğməsinə qurban olum. Yollar uzaq, yollar çətin, zirvələrdə dayan mətin, ana adlı məhəbbətin qeyrətinə qurban olum. Alqaytam xoşdur mənə, səcdə edəm dönə dönə, ana yurdun hər elinə, obasına qurban olum. Azərbaycan torpağına qurban olum. Azərbaycanın səni kim oğullarına qurban olum, Xəqani. Sən ki, millətimizin, vətənimizin, torpaqlarımızın uğrunda canını, qanını əsirgəməyən oğulların hər zaman yanındasan. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Allah qazilərimizə şəfa versin, can sağlığı versin. Allah millətimizi qorusun, Allah əskərlərimizi qorusun, xalqımızı qorusun. Öpürəm gözlərinizdən, var olasınız. Xalqımın, elimin, obamın dəyərli oğulları, qürbətdən, Sibirdən vətənimizə qucaq dolu salamlar. Üzüm bəhər. Yavaş, yavaş. Bir rapa ver yersin. Aç al. Dəyərli izləyicilərimiz, gözəl qardaşımız ustamıza zəng elədik, gəldi. Allah köməyiniz olsun. Emimizin Röyşən, içərdən çəkərsən, ustalarımız sağ olsun. Olmuşdu, hörgümüzü tamamlayırdılar və tirlərini düzübdülər. İndi gedir inşallah ustayla birlikdə materialımızı bu günləri alacaq. Emimizin üstünə nə material deyilir, səhər madimə kürüxün bir əskikə. Hamısını gedək, Allah gətirək materialımızı vuraq-bura. İnşallah sabah tezdən nə qayırır? Başlayırıq emimizin üstün vurmağa. Ay mənim gözəl izləyicilərim. Allah hər birinizin canınızı sağ eləsin. Ruzunuzu bol eləsin. Bax, bu körpə balaları ki sevindirirsiniz. Allah da sizləri sevindirsin. Allah Taaladan, o gözəl Allahdan o qədər razıyam ki, gözəl insanlar var ətrafımda. Allah hamısının canı sağ eləsin. Və bir şey də vurğuluyum ki, usta, bizim bir gözəl Bakı şəhərində iki dənə ustamız var. Zaur. İki zaurlarımız var. İkisi də santexnik həmi toksiyemi çəkir. Allah hər ikisinin canı sağ eləsin. Hər ikisi də bizim kanalımızda iştirak eləyir. Ümumiyyətcə bizim ustalarımız var. Allah hamısının canı sağ eləsin. Bakı şəhərində Fidali ustamız var, Baba ustamız var, Rəşad ustamız var. Allah canlarına can sağlığı versin. İnşallah Zaur ustamız zəh vurdum dediyim materialın hesabladı. Yəni emimizin toksiyevini də nəyi var. Hamısını hesabladı, WhatsApp-la atdı mənə. Mən də atdım. Çox sağ olsun Ceren Boylu Ruslan qardaşımıza öz minnətdarlığımı bildirirəm. Mən ona həmişə demişəm, o mənim böyük qardaşımdır. Təmənnasız insandır, gözəl insandır. Kasıbın yanındadır.
Qazisinə hörmət qoyur, şəhidinə hörmət qoyur, Azərbaycanına hörmət qoyur, bayrağına hörmət qoyur. Dövlətinə, millətinə hörmət qoyan oğlandır. Allah canı sağ eləsin. O qardaşımız da bütün nə qədər evimizin tok sistemi var, hamısını alıbdır. Hal-hazırda Bakı şəhərində malımız yüklənibdir. İnşallah onlar da gələcək, götürüb gələcək. Evimizin üstünü ustamız tamamlayan kimi bu ustalarımız keçəcək sıvağa, dəyərli izləyicilərimiz. Zaur ustamız da gəlib başlayacaq, tokun çəkəcək. Yəni işimiz hər tərəfli gedir. Allah hər birinizdən razı olsun. Elə Ruslan qardaşımıza da minnətdaram, onun övladına da minnətdaram. Allah canı sağ eləsin. Ruslan qardaşımızın sayəsində, yəni biz hal-hazırda başçımızla da getdik, görüşdük. Çox sağ olsun. Elə Geran Boyun icra başçısına da buradan minnətdarlığımı bildirirəm. Bizi gözəl qarşıladı və biz ondan istədiyimiz şeylərin hamısını dedi mənim gözüm üstə. Yəni nə lazımdır? Biz də oradayıq, açılışda da orada olacağıq. İnşallah Allah qismət eləsin. İnşallah gözəl çəkilişlərimiz olacaqdır. Kanalımıza abunə olun ki, çəkilişlərimizdən xəbəriniz olsun. Allah dövlətimizi, Allah millətimizi, Allah xalqımızı qorusun. Amin. Gedəkmi? Gedək. Dəyərli izləyicilərimiz, ustalarımız bütün evin, kuklanın, hamamın, hər birisinin tirin, bax bu qaydada düzüb. Yəni, hörgü sistemi təmiz demək olar ki, yekunlaşıb. İnşallah bugün material alınır. Sahəsi günü inşallah evinin üstünün vurulması başlayır. Görürsünüz, otaqların hər birisinin milləri düzülübdür. Hər birisi. İnşallah sabahlarım Allah Məhəmməd yali deyib üstün başlayacaqlar Allahın köməkliyim. Çək deyirdim var ya, bürünlərim dəyərli. Kişiyi qutarmışdı, çəki 10 martlıq vurdu. Dəyərli izləyicilərimiz, bürünlərim 10 manatlıq işıq qutarmışdı burada. Usta zəng elədi, dedim 10 manatlıq vur, gələndə verərik. İndi gedək materiallara, orada verəcəm. Allah öyrək, yaz dəftərə belə. 10 manat işıq alıq. Sizə xoş gördük, sabah xeyir. Gözəl iş görmüşsünüz. Allah köməyiniz olsun. Gəldik vaxtı, ürəyimiz açıldı. Allah ürəyinizi açsın. İnşallah izləyicilərimizin də Allah canı sağ eləsin ki, elə baba elə işlərdə dəstək olurlar, yardım eləyirlər. Gedəyəmmi? Gedək. Gedək materialımızı alaq gətirək. Başlayaq evimizin üstün vurmağa. Dəyərli izləyicilərimiz, hər kəsin ürəyini açan bir kadr var. Onu verəcəm efirdə. Belə aşıq qardaşımızın sözləri ilə bildikdə inşallah videomuzu izləyərsiniz. Dönənlərim çox sağ olsunlar. Allah dəyər verən insanların canını sağ eləsin. Dövlət tərəfindən bir gözəl ödül almışam. Yəni bu ödülün səbəbkarı siz izləyicilər olmuşsunuz. Sizlər mənə yardım eləməsəydiniz, sizlər mənim yanımda olmasaydınız, mən o ödülü ala bilməzdim. İnşallah çəkilişimizdə verəcəm. Təşəkkür edirəm. Elə məni bax o yola çəkən o yola Allah talama qismət elədi, halda cümrəfanın əliyilə. Yəni, mən bu yola çıxmaqda, bilirsiniz də, bir səbəbim var. Onda bir səbəb oldu ki, Allah bütün xəstələrimizə şəfa versin. Mənim nəvim ağır xəstədir. Bəlkə də bu elədiyim yaxşılıqların 5-də 1%-ını o uşağın qarşısına çıxarlar, o uşaq verir. Bu günlərim, dostlar, hər kəsin ürəyini asacaq, ödürə layiq oldum. Dövlət tərəfindən. Yani Allah dövlətini qorusun. Bəli, Nəyə görə? Kim bizə verəcəyiniz bu halda? Sen götürürsün. Ha, mal götürürsün. Ben yapıyorum bunu. Xeyir olsun. Sağ olun. Deməli, biz ancaq aldıq dəyərli izləyicilərimiz elimizin polnusu taxtəş sevili. Qalır şiferlərimiz, onları da inşallah ustalarımız deyir taxtəş sevili çardağımızı quraq, sonra gəlib şifer materialı bulaq. Oğlum, sağ olun. Sağ olun, Allah. Aldıq. Buradan usta vardan. Bir də usta. Sağ mən 10 manat verməliyəm də işıq alım.
İşinin kadar. İşi de 10 maaş koydum. Sağ ol. Sağ ol. Allah köməyin olsun. Gelin, Allah köməyin olsun. Material da dedi, yığıb göndərək. Dəyərli izləyicilərimiz, evimizin taxta sistemi, nə materialı var, ustalarımız da hər yer. Ustalarımızla birlikdə gəldik bu günlərim. Bazadan götürdük, bazanı da götürərsən, görürsən, belə söylərsən. Yəni, böyük bazadır, ən ucuz verilən yerdir Ceranboy rayonunda. Bazadan opşi materialımızı götürdük, qaldı. Ancaq dəmir sistemi, deyiləmi? Evimizin ancaq dəmir sistemi qaldı. İnşallah evimizin çardağı qurulandan sonra ustalarımızla birlikdə yenə gələcəyik. Buradan dəmir sistemini də götürəcəyik. İnşallah evimizin üstünü tamamlayıb düşəcəyik. Allah hər birinizdən razı olsun. Bax, böyük bazadır. Nə lazımdır, gəlir buradan. Bunu orada bazada vermişdilər, midir, midir də verdilər. Pomidor oxşur, hə? Xurmadır, xurma. Bu baxırıq. Görüm, yeməlidir, moyaqdadır. Dəyərli izləyicilərimiz, bugün cəm şəkildə evimizin üstünə taxta materialına 1640 manat bir verdik. 6 manat kəndirə 8-ə verdik. 10 manat da işığımıza verdik. Çox sağ olsunlar. Allah qazancınıza bərəkət versin. Bu evə yardım edən bacı və qardaşlarım. Allah hər birimizdən razı olsun. Çəkilişimizi yekunlaşdırdıq. Ustamızın əlaqə nömrəsini bazadan yəni götürdülər ki, materialımız hardasa bir saatda, saat yarıma gələcəkdir. Materialımız gələndə sonra da inşallah ustalarımız özləri vuracaq bura. Səhər tezdəndən başlayacaqdılar. Allahın izni ilə evimizin üstünü vurmağa. Allah hər birinizdən razı olsun və hər kəsdən xahiş edirəm ki, bütün Azərbaycan xalqından xahiş edirəm. Bu ev 6 dənə körpə bala yaşayır burada. Qarqı da xalda yaşayırlar. Xahiş edirəm, kimin cüzü nəyə çatırır, qazi qardaşımız üçün yardım edəsin. Allah hər birinizdən razı olsun.